şərəfsiz ama. Baba belə olur baba falan. Xan kəndini tərk edən erməni terrorçuları təkcə minalarla deyil, həm də qumbarayla tələ qurublar. Görüntüdəki hal şəxsi evlərdən birində aşkarlanıb. Belə hesab edilib ki, şkaf açılan zaman qumbaranın sancağı çəkiləcək və partlayış baş verəcək. Nəticədə otaqdakı hər kəsə maksimum fiziki ziyan vuracaq. Videonu çəkən şəxs insanları diqqətli olmağa və məlumatı maksimum paylaşmağa çağırıb. Yoxlamamış baxmayın. Evet.